Davam edirik. İmişlinin həbsdə olan keçmiş icra başçısı William Hacıyev həbsdə ibadətə başlayıb. Hazırda Bakı İstintaq Təcridxanasından penitensiar xidmətin müalicə müəssisəsində olan keçmiş icra başçısı namaz qılır. O müəssisədə olanlara hər zaman İslam dini ilə bağlı olduğunu, sadəcə işləri çox olduğundan ibadət üçün vaxt ayıra bilmədiyini deyib. Hətta dinə bağlı olduğunu sübut etmək üçün vaxtı ilə Göygöl rayonunda məscid tikdiyini də bildirib. Qeyd edək ki, William Hacıyev ötən ilin sentyabrından penitensiar xidmətin müalicə müəssisəsinə köçürülüb. Buna səbəb kimi onun ağciyərlərində pnevmoniya aşkarlandığı göstərilir.